Xırdalan şəhəri Heydər Əliyev prospekti, döngə 3 ev 17-də yaşayan 1-ci Qarabağ müharibəsi veteranı Yazıcı Əli bəy Azəri Kanal 13-ə müraciət edərək şikayəti olduğunu bildirib. Yalçının şikayəti nədən ibarətdir? Təfərrüatı ilə özündən eşidək. 13 yanvar 2020-ci ildə mənim evim uğurlanıb. Dərhal 102 məlumat xidmətinə xəbər verdim. Abşeron polis idarəsindən gəldilər. Hadisə yerinin protokolunu tərtib elədilər. Barmaq izlərini götürdülər və getdilər. Bununla da dəfələrlə müraciət elədim. Baxdım, gördüm ki, Abşeron polis idarəsi cinayətkarı axtarmaq, cinayətkarı tutmaq, dəymiş zərəri ödəmək fikrində və marağında deyil. Abşeron rayon prokuroruna müraciət elədim. Prokuror da mənə bildirdi ki, 2 ay onların möhləti var. 2 ay ərzində iş görməlidirlər. Əgər 2 ay ərzində gördükləri işçi qane eləməzsə, sonra müraciət edərsiniz. 2 ay keçdi və mart ayının 13-də mən müraciət elədim Abşeron rayon prokuroruna. Dedim ki, bunlar heç bir iş görmədilər. Nə cinayətkarı axtarmadılar, nə əlavə bir iş görmədilər. Tapşırdı ki, əməliyyat müşavirəsi keçirək. Sonra pandemiya düşdü, pandemiya ucubatından qəbullar dayandırıldı. Bununla baxmayaraq, mən mütəmadi olaraq Daxili İşlər Nazirliyinə hər or məktublarımı yazırdım və uzun müddət 102 xidmətinə hər ayın 13-də zəng edib deyirdim ki, mənim evimin oğurluq hadisəsindən daha bir ay keçdi, xahiş edirəm tədbir görəsiniz. Və bu xahişlərin nəticəsi olaraq, indiyə qədər mən 30-dan çox məktub göstərmək istəyirəm, hansı ki, Daxili İşlər Nazirliyi mənim məktublarıma cavab verib və hər bir məktubunda yazıblar ki, faktla bağlı Abşeron polis idarəsində cinayət işi başlayıb və axtarış gedir. Axtarışın daha ciddi aparılması üçün Abşeron rayon polis idarəsinə ciddi tapşırıq vermişik. Deməli, mən müəyyən şeyləri ictimaiyyətin nəzərinə çatdırmaq istəyirəm. Birincisi, həmin vaxtı müstəntiq polis kapitanı İlkin Kərimovdu. Abşeron rayon polis idarəsində. Cinayət işin bu adam başladı. Daxili İşlər Nazirliyinin nizamnaməsində qeyd olunur ki, 10 gün müddətində materiallar toplanmalı, araşdırma aparılmalı. Əgər ortada cinayət faktı varsa, cinayət işi açılmalıdır. İlkin Kərimov həmin axşam şəxsən bizə gəldi. Gördü ki, pəncərənin barmaqlıqları, dəmir barmaqlıqları qırılıb, plastik pəncərə atvertka ilə açılıb və oğru girib içəri. Oğurluq faktlarında öz gözüylə gördü, gətirdiyi ekspertdə 6 yerdən barmaq izləri götürdü. Və bu günləri üstündən 2 il yarım keçib. Həmin o mənim ərzəmi, mənim izahatımı götürmüş müstəntiq, barmaq izlərin protokolunu yazmış adam. Ondan əlavə həmin o qovluqda əlavə heç bir iş görülmüyüb. Yəni, əlavə kiminsə şahidin ifadəsi alına, yəni hər hansı bir barmaq izlərinin nəticələri müəyyənləşdirə. Həmin vaxtda mənim telefonum olmuş gizli zənglər var. O zənglərin kimə məxsus olduğu araşdırıla, heç biri araşdırılır. Əli bəy Azəri evindən oğurlanan pulun qızılın dəyərini diqqətə çatdırıb. İzahatımda da yazmışam, protokolda da qeyd olunub. Ümumi hesablandı ki, qızıl zinət əşyaları, oğlumun saatı, mənə hədiyyə olunmuş bağlı qələmlər və 180 manat nağdı pul. Ümumilikdə 3830 manat məbləği hesablandı. 3830 manat məbləğində evimdən uğurluq olub. Deməli, İlkin Kərimov indi yoxdur Abşeronda. Yerin dəyişib, gedib Kürdəmir rayon polis idarə şöbəsində başqa vəzifədə çalışır. Onun yerinə neçə müddətdir ki, başqa müstəntiq gəlib. Polkovnik leytenant Kərim Xələfov. Mən bu haqda məlumat tapdım. Fevral ayının sonunda gedib həmin müstəntiq ilə də görüşdüm, söhbət elədim və məndə belə bir qənaətə gəldim ki, İlkin Kərimovun yerinə gəlmiş polis polkovnik leytenantı Kərim Xələfov bu işi araşdırmaqdan maraqlı deyil və heç tanış da olmuyor. Mən ona iradlarımı bildirdim. Polis rəis müavininə yaxınlaşdım, iradlarımı bildirdim. İstintaq şöbəsinin müdirinə iradlarımı bildirdim və Abşeron rayon prokuroruna üst tutdum. Həftənin 4-cü günü qəbul günü idi. Cənab prokurorun qəbuluna düşdüm. Ərzə ilə bildirdim ki, iş belədir və bu işi aparmaq yeni müstəntiqdə bunun marağında deyil. Tapşırdı ki, işi nəzarətə götürsünlər, yeniləsinlər, çünki üstündən vaxt xeyli keçib.
yeniləyib və müstəntiqin nəzərinə çatdıraq. Danışıq olmayıb, biz nömrənin sizə kimə məxsusluğunu deyə bilmərik. Ancaq polis idarəsinə müraciət etsə deyə bilərik. Bu yaxşı çıxardın o nömrə kimə məxsusdur? Adamı çağırın, gətirin, danışdıraq görək nə məqsədlə mənə zəng eləyib. Bunları da eləməyiblər axı, heç bir əməliyyat axtarış tədbiri keçirilməyib. Mən ona görə deyirəm ki, əgər 2 il yarım müddətinə bunlar dövlət büdcəsindən havayı maaş alıblarsa, heç bir iş görməyiblərsə, deməli bu gündən sonra da oğrunu axtarmaq, cinayətkarı həbs eləmək, məsuliyyətə cəlb eləmək, dəymiş zərəri ödəmək marağında deyilmiş. Yəni ona görə də sizə üst tuturam. Həmin müstəntiq, əməliyyat müvəkkili, saha müvəkkili və digər şəxslər normal maaşlarını alırlar, dövlətin müəyyən elədiyi maaşı. 3 aydan bir mükafatlarını alırlar, ilin axırında 13-cü, 14-cü maaşlarını alırlar və heç bir işdə görmürlər. Və bunlardan da heç kim çağırıb demiş ki, axı sən bu işləri işləmirsən, sənin borcun cinayətləri axtarmaq deyil, axtarmırsan, tutmaq deyil, məsuliyyəti cəlb eləməkləri tutmursan, sən xeyir ola dövlət büdcəsindən bu qədər maaş alırsan. Bax, məni də ən çox narahat eləyən bir Azərbaycan ziyalısı kimi, yazıcı kimi, keçmiş Qarabağ müharibəsinin veteranı kimi, hansı ki o vaxtı gənc yaşlarımızda minlərlə könüllülər qoşulub gedib vətənimizi sərhəddə müdafiə eləmişik, sinəmizi erməni gülləsinin qabağına vermişik. Və bu günləri də mənə çox acı gəlir ki, mənim evimi hansısa bir oğru gəlir oğurluyur və müstəntiq mənim paqon yoldaşım məni dəstəkləmir, oğrunu axtarmır. Sözüm odur ki, Kanal 13 ciddi bir televiziya efiridir, internet kanalıdır və bugünə qədər rastlaşdığımız mənim və qeyrlərinin problemlərini istimailəşdirməkdə fəallıq göstərir. Nəzərinizi çatdırım ki, mən dekabr ayının 18-də adını çəkmək istəmirəm, başqa bir kanalda da müraciətim oldu. Ancaq çox təəssüflər olsun ki, həmin müraciət Daxili İşlər Nazirliyinə göndərilsə belə, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə göndərilsə belə, mətbuat xidməti işçisi ona açıb baxmadı və heç bir reaksiyası olmadı. Ona görə də Kanal 13-ə üst tutdum ki, və buradan səslənirəm, aidiyyəti şəxslərə, Daxili İşlər Nazirliyinin idarə rəislərinə, yəni bu sahədə bir ciddi məşğul olsunlar. Və mənə deyirlər ki, ortada qızıl oğurlanıb və qızıl oğurluğu da belə bir şeydir ki, maddi sübut yoxdursa, hətta oğru gəlib boynunu alsa ki, mən oğurlamışam, biz deyirik onu tuta bilmərik, məsuliyyətə cəlb eləyə bilmərik, təsəvvür eləyəm. Müstəntiqim mənə dediyi sözə baxın, deyir bu günləri oğru özü vicdanı əzab çəkərsə, gəlib mənə deyərsə ki, hə, filankəsin evini mən oğurlamışam, ancaq ortada qızıl yoxdur. Əridilib, yox olub, ölkədən qırağa çıxarılıb, kiməsə satılıb, təsəvvür edin. Mən belə bir qanunla rastlaşdığımı birinci dəfədir təəssüflənirəm. Desə belə, biz bunu dedik ki, ortada maddi sübut yoxdur. Üstündən çox keçib 2 il yarım müddətinə və 2 il yarım müddətində də maddi sübutu tapmaq çətindir, yoxdur. Nə eləməliyəm? Mən indi bu cinayətkarla barışmalıyam mı? Mənim evimə girmiş oğrunun hərəkəti ilə barışmalıyam mı? Siz təsəvvür edirsinizmi bu necə ağır bir faciədir? Bir müddət mən balta ilə yatmışam, bıçaqla yatmışam ki, oğru deyirlər bir yerə bir də gəlir. Gecə gələsə olsaydı, əgər oğru bir daha mənim həyatıma qədəm qoysaydı, həyatım evimə bir daha girsəydi, mən özümə hərəkətimə cavabdeh deyildim. Mən ona qarşı artıq qanunsuz da olsa bir hərəkət edəcəkdim. Çünki bu elə bir haldır ki, ailədə anormallıq yaradır, psixoloji durumu tamamilə dəyişir. Neynəməliyik biz bu günləri? Satıb o evi çıxıb getməliyik başqa yerə mi? Normal Azərbaycan Respublikasının vətəndaşı kimi konstitusiyon hüququmuzdan istifadə edib orada yaşayışımız təmin olunmamalıdır. Belə bir anormallıqla rast gəlmişəm və Daxili İşlər Nazirliyinin rəhbərlərinə mən üst tuturam. Bununla bağlı bir araşdırma çağırsınlar. Bu İlkin Kərimov. Mən inanmıram ki, İlkin Kərimov təcrübəsiz bir müstəntiq idi. Mən hətta şübhələnirəm ki, İlkin Kərimovun oğru və oğrular barədə məlumatı var. Keçmiş Qarabağ döyüşçüsü olaraq cənab nazir general polkovnik Vilayət Evazova üst tuturam. İnanıram ki, mənim harayım ona çatan kimi həqiqətən də bu cinayət işi ilə bağlı ciddi maraqlanacaq və konkret tapşırıqlarını verəcək və tezliklə də bu adi oğurluq işi üzrə cinayət işi yekunlaşılacaq və cinayətkarlar məsuliyyətə cəlb olunacaq.